Salam əziz müştərilər, hər vaxtınız xeyirli olsun. Samısı rayonu Maştağ qəsəbəsində, Maştağın girişində satışa 3 otaqlı qupçalı həyət evi satışa çıxıb. Ev magistral yola yaxındır, şəhərə gedən bütün avtobuslar evin yaxınlığından keçir. Hal-hazırda məhəlləni təqdim edirəm sizə. Bu məhəllədə 6 ev tikilmişdi. Yarısı satılıb. Ev 2 sotun içində kürsülü qoşadaşla tikilib. Sənət qupçadır, qiyməti 57 min manatdır. Real azılar üçün də indirim olunacaq. Qaza suyu işığı hamısı quraşdırılıb. Həyətində bir neçə maşın asanlıqla daxil olur. Ev koridor sistemi ilə tikilib. Ümumi sahəsi 100 kvadrata yaxındır. Evə daxil olarkən sağ tərəfdə mətbəx, sol tərəfdə qonaq otağı yerləşir. Mətbəxi 3-ün 4-ü olar, 12 kvadrat. Mətbəxlə qonaq otağı birbaşa həyətə baxır. Aboyları vurulub, kondisiyalı sistemi xətti çəkilib. Daxil olur qonaq otağına. Qonaq otağı 6-nın 4-dədir, 24 kvadrat. Daxil olur yataq otaqlarına. Bu otaqda 20 kvadrata yaxındır. Sənədi qaydasındadır. 3 otaqdan ibarətdir. Qiyməti 57 min manatdır. Şəhərə gedən bütün avtobuslar da evin yaxınlığından keçir. Yerləşdiyi yer əlverişli yerdir, nəmişlik olmayan yerdir. Ətrafında böyük marketlər də var. Kimə qismət olacaqsa Allah xeyrini versin.